çölə təsarrufa təkirdim. Yanımda gedirdi, deyirdi həyata, deyirdi. Səni deyirdi, bir Azərbaycanda tanıtdıracam, bir məni idi mana qoy. Deyirdi, bir tərəfdə Azərbaycanın bayrağını qaldıracam, bir tərəfdə də deyəcəm ki, Nərmin Şərif qızı məni belə tanıtdırdı Azərbaycanda. Tazı belə tanıt yaydı gərək. Nə bilim, valla deyiləsi sözlər o qədərdi ki, Nərmin haqqında. Həqiqətən də Nərmin belə gələcəyi bəlkə də başqa cürəymiş. Həm oğul, həm qız yanımda paslayan, mən həqiqə sağ qolum ol. Yedi mərasım keçirdi də. Bəli. Yəni, gəlir ki, dən, maraqlananlar var mı? Sizi küçədə görüb nəsə soruşanlar, yəni... Hansı rayonlardan gələnlər var? Maraqlanırıq. Siz şahidisiniz, tanımırıq, Bakıdan gələnlər var. Nə bilim, Lənkəran, Masallı, Kəlbəcər rayonundan gələnlər var. Nə bilim... Yəni, siz onu bilirsiniz ki, Nərmin sizin evdən, yox, Nərmin evdən... Bəli, Nərmin təyməndən getməyib, bütün Azərbaycanımızdan gedib. Bütün Azərbaycanımızdan. Hamıza, bütün başda devlət başçısı olmaq, Prezidentimiz İlham Əliyev, Mehriban xanım Əliyeva, Daxili İşlər Nazirliyimiz, prokurorluğumuz, hamısını öz təşəkkürümü bildirirəm. Bütün Azərbaycan xalqı, sizə də öz minnətdarlığımı bildirirəm. Sağ olun.